Tarif Şurasının dərman vasitələrinin qiymətlərinin yuxarı həddini təsdiq etməsi dərmanların qiymətini ucuzlaşdıracaq. Apteklər arasında yaranacaq rəqabət də qiymətlərə təsirini göstərəcək. Qeyd edək ki, Tarif Şurası bugün keçirilən növbəti iclasında hazırki vaxtadək təsdiq edilmiş bütün dərman vasitələrinin topdan və pərakəndə satış qiymətlərinin yuxarı həddi olaraq tətbiq edilməsi barədə qərar qəbul edib. Azərbaycanda əhalinin sosial rifahının yaxşılaşdırılması və əczaçılıq sahəsinin inkişaf etdirilməsi prioritet istiqamətlərdir. Bu istiqamətdə ciddi adımlar atılacaq. Tarif Şurasının dərman vasitələrinin qiymətində yuxarı həddi təsdiq etməsi ilə bağlı həmin qərarı qəbul edilənə dək dərman vasitələri üçün vahid qiymət tətbiq olunurdu və bütün apteklərdə dərman vasitələri həmin vahid qiymətə satılırdı. İndi isə həmin vahid qiymətlər yuxarı hədd olaraq təsdiq edilib. Yəni dərmanlar təsdiq olunmuş qiymətlərdən aşağı qiymətə də satıla bilər. Qəbul edilmiş qərar dərman vasitələrinin əlçatanlığının yaxşılaşdırılmasına, bu sahədə daha əlverişli rəqabət mühitinin yaradılmasına və əhali tərəfindən dərman vasitələrinin tənzimlənmiş qiymətlərdən aşağı qiymətə alınmasına imkan verəcəkdir. Yəni, hər hansı dərman vasitəsinin qiyməti 20 manat olaraq təsdiqləndisə, bu vahid qiymət hesab olunurdu və bütün apteklər də həmin dərmanları 20 manata satmalı idi. Yeni qərardan sonra isə təsdiq olunmuş satış qiymətləri yuxarı hədd hesab olunur. Yəni, artıq 20 manat həmin dərman vasitəsinin maksimal qiyməti sayılır. Apteklər onu 20 manatdan aşağı qiymətə sata bilər. Bu isə öz növbəsində bazarda sağlam rəqabətə səbəb olacaq. Məsələnin digər tərəfi isə yeni qərarın dərman vasitələrinin qeydiyyatının sadələşdirilməsinə də imkan yaratmasıdır. Onların ən başda ölkədə qeydiyyat prosedurlarının daha əvvəlki illərə görə ciddi bir şəkildə reforma məruz qalması, yəni daha əvvəl istənilən bir dərman vasitəsinə görə müraciət etmiş şirkətlərin nəticə alması üçün 8 aydan il yarıma qədər keçən zaman dırnaq içərisində deyək süründürməçilik bugün artıq var olan problemlər nəzərə alınaraq verilən qanundakı dəyişikliklə 3-4 ay ərzində qeydiyyatın həyata keçirilməsi daha çevik mexanizmaların yaranması üçün imkan yaradır. Yaxın gələcəkdə dərman vasitələrinə əl çatanlığın optimallaşdırılması ilə yanaşı, həm də qiymətlərin optimallaşdırılmasına kömək edəcək. Digər bir vacib məsələ isə dərman vasitələrinin dövriyyəsinə nəzarətin gücləndirilməsi ilə bağlıdır. Bura isə məhsulların aptek təşkilatlarında dərman vasitələrindən ayrı satılması və bunların dərman vasitəsi olmamasının daha aydın vurğulanması, qeydiyyatda olmayan dərman vasitələrinin reseptə yazılmasının qadağan olunmasına aiddir. Bu addım əhalinin yaxın gələcəkdə izafi xərclərinin azalmasına yardım edəcək. Azərbaycan dövləti bugün cənab prezidentin tapşırıqlarına əsasən ölkəmizdə yerli istehsalın gücləndirilməsi və yerli farmasevtik şirkətlərindən yanaşı istehsalın gücünün artırılması, yaxın gələcəkdə xarici dərman şirkətlərindən asıllığın azaldılması yönündə ciddi addımlar atılır. Pirallahı da bildiyiniz kimi bir neçə yaxın keçmişdə zavod və fabrikin təməli atılmış vəziyyətdədir. Bütün bunların da təməlində duran əsas məqsəd ölkədə cəmiyyətin, xalqın həm sosial yöndən, həm də tibbi səhiyyəyə əl çatanlığının daha yüksək səviyyədə həyata keçirilməsi üçün imkan yaratmaqdır. Xatırladaq ki, bütün bunlar Prezidentin 15 avqust 2023-cü il tarixli fərmanı ilə dərman vasitələri haqqında qanunda və bu qanunun tətbiqi barədə fərmanda nəzərdə tutulan dəyişikliklər çərçivəsində gerçəkləşdiriləcək. Həmin dəyişikliklər dərman vasitələrinə əl çatanlığın təmin olunması, çeşid sayının çoxaldılması, keyfiyyətə nəzarətin artırılması və daha aşağı qiymətə satılmasına da əlverişli zəmin yaradacaq. Məleyin Qlablı, ATV Xəbər.